Ötən 2015-ci ilimiz təhsil üçün də yadda qalan uğurlu bir il olmuşdur. Belə ki, 2015-ci ildə 60-dan çox Şəki məzunları dövlət imtihanlarında 600-dən çox bal toplayaraq Respublikamızdan kənardakı müxtəlif ali məktəbin tələbələri olmuşdur. Bütün bu məzunlar, bütün bu tələbələr bizim gələcək qürurumuz, dövlətimizin gələcək təminatçısı və Azərbaycanın görkəmli şəxsiyyətləri olacaqlar. Elə bugünkü müsahibimiz də bütün imtihanlarında 40-a yaxın abituriyent 600 baldan yuxarı topladığı halda bu il 600 baldan yuxarı nəticə göstərmiş abituriyentlərin sayı 60 nəfər olmuşdur. Azərbaycanın bütün digər regionlarla müqayisədə bu rekord bir göstəricidir və bu da heç də təsadüfü deyil. Şəkinin çox qədim, çox uzun təhsil ənənələri var. Hələ Sovet dövründən də əvvəl dünyanın bir çox ölkələrində təhsil alan, yaradcılıqla məşğul olan, ümumiyyətlə Şəki ziyalılarının sayı həddindən artıq çox idi. Bu da vaxtı ilə qədim zamanlarda Şəkinin doğrudan da böyük bir mədəniyyət mərkəzi olmasının göstəricisidir. Bugün də Şəki təhsili çox böyük uğurlar əldə edir. Və ümumiyyətlə, mənə elə gəlir ki, Şəki şəhərində yaşayan insanlar daha çox anlayırlar, daha çox əmindirlər ki, bütün istər fərdi uğurlar, istər bütövlükdə toplumun, cəmiyyətin uğurlarının əsasında ancaq və ancaq təhsil dayanır. Və bu səbəbdən də Şəki əhalisinin sayının nisbətinə görə ziyalıların sayı orta təhsilli əhalidən olduqca çoxdur. Şəki Azərbaycan elminə çoxlu görkəmli şəxsiyyətlər bəxş etmişdir. Bugün Şəkinin tanınmasında Şəkidə keçirilən tədbir qədim zamanlarda Şəkinin doğrudan da böyük bir mədəniyyət mərkəzi olmasının göstəricisidir. Bugün də Şəki təhsili çox böyük uğurlar əldə edir. Və ümumiyyətlə, mənə elə gəlir ki, Şəki şəhərində yaşayan insanlar daha çox anlayırlar, daha çox əmindirlər ki, bütün istər fərdi uğurlar, istər bütövlükdə toplumun, cəmiyyətin uğurlarının əsasında ancaq və ancaq təhsil dayanır. Və bu səbəbdən də Şəki əhalisinin sayının nisbətinə görə ziyalıların sayı orta təhsilli əhalidən olduqca çoxdur. Şəki Azərbaycan elminə çoxlu görkəmli şəxsiyyətlər bəxş etmişdir. Bugün Şəkinin tanınmasında Şəkidə keçirilən tədbirlərin, həmin görkəmli şəxsiyyətlərin yubileylərinin, ad günlərin keçirilməsi ilə yanaşı, həm də Şəkinin sənətkarlığının, Şəki sənətkarlarının da Şəkinin tanınmasında mühüm rol olmuşdur. İstər Şəki şirniyyatının, istər Şəki mətbəxinin, istər şəbəkə sənətinin, bütün sənət növlərinin tanınmasında Şəkinin görkəmli şəxsiyyətlər kimi yetişmiş sənətkarlar olmuşdur ki, bu gündə dünyanın bir çox muzeylərində, bir çox şəhərlərin şəxsi muzeylərində Şəki sənətkarlarının, Şəki zərgərlərinin, Şəki dülgərlərinin, Şəki şəbəkəkələrinin, Şəkinin şərbaplarının məhsulları əl-əl gəzir, əl-əl dolaşır. Bax, bugün Şəkimizin elmi ilə, elm xadimləri ilə, görkəmli şəxsiyyətləri ilə yanaşı, şəxsiyyət zirvəsinə ucalan, sənətkarlıq zirvəsinə ucalan Şəki sənətini dünyada tanınan görkəmli sənətkarları da olmuşdur. Şəki qədim mədəniyyət mərkəzi kimi bu gün də ölkənin mədəniyyət paytaxtı sayılır. Şəkidə sərsiz-əbsiz festivallar keçirilir və bu festivallar həm öz məzmununa görə, həm öz tarixinə görə olduqca rəngarəngdir. Və ona görə Şəki sakinləri, Şəkiyə gələn turistlər çox zaman məsələ festivalla özləşirlər. Bura ümumiyyətlə görünür ki, ənənəvi olaraq bura elə belə şeylərin yerində. Burada axı məsələn, burada teatr Azərbaycanın hər yerindən əvvəl olub teatr. Mirzə Fətəli Axundova məsələn Voltaire deyirdilər Avropada. Voltaire Avropanı dəyişdi. Mirzə Fətəli Axundov
Azərbaycanı və bütün şərqi dəyişdi. Və ona görə Şəki çox xüsusi bir yerdir, çox özəl bir yerdir. Ona görə buradan çıxan musiqiçilər hamısı nadir şəxsiyyətlərdir. Emin Sabitoğlu, Şəfiqə Axundova, onlarla belələri. Yəni bu burada təbiətən insanlar istedadlıdır bir tərəfdən. Digər tərəfdən ümumiyyətlə tarixi əsaslara görə şəkillərdə həmişə inkişafa meyil daha yüksək olubdur. Onlar şəkillər əldə etdiklər nailiyyətlərlə kifayətlənməyən insanlardır. Onlar həmişə yaxşı məqsədlərə, daha gözəl nəticələrə can atan insanlardır. Bu da bütün adamlarda olmur. Yəni, amma Şəkidə bu əhval-ruhiyyə həmişə üstünlük təşkil edibdir, bugün də üstünlük təşkil edir.